Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mərhum meyxanaçı Vüqar Biləcərinin atası Elgizlə izlə programına telefonla zəng edib. Axşam az xəbər verir ki, Zakir bəy övladının Samirə ilə eşq münasibətlərindən bəhs edib. O bildirib ki, Samirəni heç vaxt oğlunun sevdiyi qadın kimi qəbul etməyiblər, ailəsi kimi qəbul etməmişik. Heç adda adamı tanımamışıq. Vüqar rəhmətə gedən günü gəldi haküyü saldı. Onu bədbəxt edən Samirə olub. Yalan söhbətli münasibətləri o həddə olmayıb, elə belə münasibət olub. Eyib olsun ona ki, elə sözlər danışır. Geyindiyi göynəyi mən almışam, ondan utansın. Onunla danışmaq istəmirəm deyərək Samirə ona cavab verib. Qeyd edək ki, Zakir bəyin açıqlamasına səbəb Vüqar Biləcərinin sevgilisi olan Samirənin efirdəki açıqlaması olub. Evlənməyi mən istəməmişəm. Deyirlər, ailəsi qəbul etməyib. Gedək ailəsinin evinə görün istəməyiblər. Vüqar anasının vurğunu idi. Anası onun üçün seçim qoysaydı. Anası da o cür qadın deyildi deyə Samirə açıqlamasında deyib.